Allah'ın selamı olsun her bir Azerbaycanlıya, her bir Türk'e. Nadir Qafarzadə gileylənir ki, Azerbaycan dünyanın en adaletsiz ülkelerinden biridir. Ama en çok adaletsiz ülke elə Azerbaycandır. Bəli, necə olur ki, Nadir Qafarzadə bugünə kimi, belə deyək də, ad almayıb. İnsan haqqını tələb eləyir. Ama yerindən duran kimin pulu var, kimin pənəsi var, kimin daydayı var, kimin xalası var, bunlar ad alırlar. Bəli, Azərbaycan haqsız ölkədir. Çünki Azərbaycan öz haqqını tələb eləyə bilmir. Xalq olaraq biz bitmişik. Bitmişik ona görə ki, yaltaqlığı üstün tuturuq haqqımızı tələb eləməkdən. Biz yaltaq olsaq, elə fikirləşirlər o insanlar. Bizə daha çox vəzifə verərlər. Bizə daha çox vinimaniya udilit eləyərlər. Yəni ki, bu təfəkkürlə yaşayan insanlar debildirlər. Bu təfəkkürü fikirləşən insanlar ki, mən yaltaqlansam, mənə yaxşı iş verəcəklər, mənim pulum olacaq, mən gəlib haradasa tirpaşlıq eləyəcəm, tüpürüm o insanların əqidəsinə. Onların nə kişilikdə, nə də həyatda yerləri olub. Onlar bilsinlər ki, ən yaxşı yaşayış düzgün yaşayışdır. Yəni sən heç kimin tərəfində deyilsən, öz haqqını tələb eləyirsən. Bax, Nadir Qafarzadə öz haqqını tələb eləyir. Nadiri indi şərliyib həbs eləməsələr yaxşıdır. Nadirin boynuna narkotik maddələri qoymasalar yaxşıdır. Çünki bura Azərbaycandır. Burada kim necə istəyir, elə də hərəkət edir. Çünki Azərbaycanda qanun işləmir. Azərbaycanda qanun şah deyil, şahlar qanundur. Bunu bilin. Və o dırnaq arası xalq artistləri və sizə səslənirəm. Siz bilirsiniz bu hakimiyyət ayaqdadır deyənə hələ ki xalq artistisiniz. Amma demokratik Azərbaycan olandan sonra siz o xalq artistlərinin adından məhrum ediləcəksiniz. Bunu bir mənalı bilin. Çünki bu hakimiyyət o xalq artist adını sizə çerez pastel verib. Başa düşürsünüz? Çerez pastel. Yəni pastellə xalq artisti olmur. Xalq artisti mədəniyyətin olmalıdır, əxlaqın olmalıdır, nə bilim, yaxşı səsin olmalıdır. Amma əfsuslar olsun ki, bu bir çoxunuzda yoxdur. Mən o bütün o xalq artistlərindən bunu şamil eləmək istəmirəm. Bunu bilin. Bu hakimiyyətə yaltaqlıq eləyən, məhdaqlıq eləyən, pula görə, nə bilim, əqidəsini satan vaxt gələcək siz də cavab verəcəksiniz. Vaxt gələcək, həqiqətən də cavab verəcəksiniz ki, nəyə görə yaltaqlıq edirdiniz? Ona görə də ağıllı olun. Ağıllı olun ki, çaşmayasınız. Çaşanı da vurub aşırdırıq, özünüz bilirsiniz.